Putinlə Paşinyan arasında görüşə qədər Ermənistan tərəfinin bu məsələyə münasibəti bəlli idi. Həm də Varnovskidəki yerləşən sayı çox olmayan sərhədçilərin məsələsi və 2020-ci ilin 44 günlük savaşının son dönəmində Ermənistanın xahişi ilə Azərbaycan sərhədlərində yerləşdirilmiş həmən kontingentin çıxarılması məsələsi. Ermənistanda bu qərar qəbul olunmuşdu, Rusiya tərəfinə bildirilmişdi və xatırlayırsınız da, fevralın sonu və martın əvvəli Ermənistanda bu məsələlər geniş müzakirə olundu və o zaman Ermənistan rəhbərliyinin verdiyi açıqlamadan aydın oldu ki, artıq Rusiya tərəfində də bu məsələ ilə bağlı rəsmən müraciət olunub və avqust ayına qədər Zvartnos hava limanının boşaldılması, yəni daha doğrusu Rus sərhədçilərinin öz yerlərini ermənilərə təhvil verməsindən söhbət gedirdi və bir də qeyd olunan sərhədçilərin məsələsi idi, Azərbaycanla şərt sərhəddə olan sərhədçilərin və bunlarla bağlı diqqət etsə keçən ay belə süjetlər yayıldı ki, Azərbaycan Qarabağ bölgəsindən çıxarılan sürməli kontingentin bir hissəsi məhz Zəngəzurda yerləşib və o zaman Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirdi ki, onlar Ermənistanın icazəsi ilə bölgəyə gəliblər və qısa bir müddət sonra özlərinin daim dislokasiya yerlərinə qayıdacaqlar. Yəni, artıq bu məsələdə bəlli idi ki, Ermənistanın mövqeyi bir mənalıdır və Rusiya tərəfi də əslində Ermənistanın bu mövqeyini qəbul edən kimi görünürdü. Çünki Rusiyanın, düşünürəm ki, hal-hazırda əsas vacib prioritet istiqaməti Ukraynadır. Ona görə Ermənistanda əslində bu çox da ciddi düzdür. Rusiyanın yöndən baxdığında, nüfuzuna müəyyən qədər xələl gətiriləsi kimi görünsə də, amma böyük bir itki deyil. İkincisi, çünki nəzər alın, bir razılaşmaydı, onsuz da müvəqqəti idi. Təbii, doğru deyirsiniz. Çünki İran və Türkiyə sərhədindəki sərhədçilərdən fərqli olaraq bunların məsələsi həm Zvartnostakılar, həm də ki, şərti sərhəddəkilər məsələsi şifahi razılıq əsasında olmuşdu deyən, ona görə də şifahi razılıq əsasında bu həllini tapdı. Amma təbii ki, digər məsələlər ki, var həm 102 saylı hərbi baza, eyni zamanda Türkiyə, İran sərhədindəki məsələlər, hərbçilərin çıxarılması bu zaman alacaq məsələsidir. İki dövlət arasında imzalanmış bununla bağlı müqavilələr var və bu müqavilənin müddəti bilirsiniz ki, 2010-cu ildə 2044-cü ilə qədər uzadılıb və ona görə də bir tərəfli qaydada, bir tərəfin istəyi ilə bu məsələ həllini tapa bilməz. Orada əslində həmən müqavilədə də bu məsələlərə müəyyən vurğular edilib. Ona görə o məsələ biraz zaman alacaq. Əlbəttə ki, Ermənistan, xüsusilə də Zəngəzurdan Rusiya sərhədçilərin çıxarılmasını istəyər İranla sərhəddən. Çünki Zəngəzur dəhlizi məsələsi var və 9 noyabr üçtərəfli bəyanatının 9-cu maddəsinə görə məhz həmən kommunikasiya xəttində, dəhlizdə nəzarəti Rusiya sərhədçiləri həyata keçməkdir. Bura Ermənistan da buna razı deyil. Ona görə əgər bu sərhədlərdən çıxarılma məsələsi başlayacaqsa İran və Türkiyədə, mən düşünürəm ki, bu ilk növbədə İranla bağlı olacaq. Həm İranla Ermənistanın münasibətləri məsələsi var. Real sayırsınız bu variantı, yəni ola bilərsə əgər indi ilk variantı bu, çıxarlarsa yəni, ehtimal, yaxın zamanda ehtimal düşükdür, amma bu nə zamansa olacaq deyə düşünürəm. Çünki Paşinyanın siyasəti bir mənalı şəkildə qərbə yönəlik bir siyasətdir. Paşinyanın məncə əsas niyyəti Rusiya və onun patronajlığı altında olan formatlarda iqtisadi əlaqələri qoruyub saxlamaq, amma təhlükəsizlik və siyasi cəhətdən Rusiyadan məsafələnmək. Yəni, prioritet görünən budur. Məsələn, Avrasiya İqtisadi Şurasının toplantısında iştirakdır və orada həmən formatın deyək ki, faydaları haqqında bir xeyli Paşinyan danışdı və hətta orada konkret təkliflər də verdi. Enerji və digər təhlükəsizliklərlə bağlı, xatırlayırsa, öz təklifi də vardı. O baxımdan görünən budur ki, Ermənistan daha çox çalışır, iqtisadi məsələləri qoruyub saxlasın. Əlbəttə ki, təhlükəsizlik məsələsi və hərbi baza ilə bağlı Rusiyanın özündə də diqqət edilsə bir mənalı fikir yoxdur. Düzdür, Rusiyanın rəsmi siyasəti ondan ibarətdir ki, Güney Qafqazda Ermənistan ərazisində onun hal-hazırda mövcud olan hərbi bazaları, sərhədçiləri qalsın. Amma Rusiya siyasi və ekspert cəmiyyəsində artıq fərqli fikirlər səslənməyə başlayıb. Onlar hesab edirlər ki, Ermənistan artıq Rusiya üçün qupsuz bir çamadandır. O yükü daşımaq Rusiya üçün heç də fayda vermir. Rusiyanın xüsusilə də son 20-25 il müddətində həm Türkiyə, həm İranla münasibətləri ciddi şəkildə inkişaf edib. Tərəflər arasında münasibətlər kifayət qədər yüksək ehtimada dayanır və o baxımdan əslində Rusiya
hərbçilərinin həmin dövlətlərlə sərhəddə dayanmasında bir anlamı yoxdur. Digər tərəfdən onların saxlanması üçün kifayət qədər ciddi vəsaitlər sərf olunur və bu hərbi bazanın əvəzinə Rusiyanın strateji maraqlarını qoruyacaq, onu əvəzləyəcək iki baza qurulub ki, 2008-ci ildə Gürcüstandakı 5 günlük savaş sonra birisi ki, Cənubi Osetiya və Abxaziya işğal olunub və Rusiya hər iki bölgədə özünün böyük hərbi bazalarını qurur. Və Rusiyalı ekspertlərin bəziləri hətta biraz da irəli gedib bildirirlər ki, bu bazalardan qalxan təyyarələr məhz Gümrüdəki məntəqəyə çatmaq üçün cəmi 15 dəqiqə vaxt lazımdır. Ona görə də bu hərbi bazanın saxlayıb-saxlanmaması Rusiya üçün çox da böyük bir fayda gətirmir deyə. Yəni, Rusiyanın özündə də belə əslində müzakirələr gedir. O baxımdan gələcəkdə yəqin ki, Ermənistan təbii ki, buna Paşinyan əgər hakimiyyətini qoruyub saxlaya biləcəksə və proseslər də Ukraynada hələ davam eləyəcəksə, Rusiyanın mövqələri biraz da zəifləyəcəksə, təbii ki, Paşinyan buna gedə bilər və həm sərhədçilərin, həm də hərbi bazan çıxarılmasını istəyə bilər. Amma sərhədçilərin çıxması məsələsi, Türkiyə xüsusilə də sərhədinə, bu bağlıdır birbaşa Azərbaycanla sülh müqaviləsinin imzalanmasına və Türkiyə ilə münasibətlərin normallaşmasına.